getdi meydana. Onda baxdı dalıcan, Allahümme şəhəd əlaha ulahil qovm, İlahi bu qovmə şahid ol, ilə bir oğlan göndərirəm, əşbəxun nas, xəlqəm, xulqəm və məntiqəm bir Rasulullah. İnsanlar içində hər baxımdan, yaradılış, əxlaq, danışıq baxımından Peyğəmbərə hamıdan çox oxşayan o idi. Döyüşür, ata da baxır oğluna iftixarla. Bir namərd dayanıb təpənin arxasında, ox əlində. Bir and olsun Allaha, elə bir ox atacam, atasının ürəyinə oxu sancılacam. Elə dağ çəkəcəm atasının ürəyinə. Atdı, bəli, atdı və Hüseynin qəlbini parçaladı ox. O namərd düz demişdi. Hüseyni bir dəfə öldürdü ox. Ölməmişdən əvvəl öldürdü.